Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Köhnə Bazarın qarşısı Kristal Abşeron bir yaşayış kompleksində girişdə olan 7 mərtəbələrdən 7 mərtəbəli binalardan birində 7-ci mərtəbədə, qanuni mərtəbədə qanuni iki otaqlı bir mənzil çəkib təqdim edirik. Mənzil qonaq zalından təqdimat aparırıq və mənzildə bəzi əşyalar qalacaq, bəziləri götürüləcək. Burada olan əşyalar götürüləcək. Nəzərinizə çatdıraq. Və binanın mərtəbənin üzəri monolit betondur və üzərində mansarı vardır. Çox əla, ideal bir təklifdir. Çox səliqəli bir mənzildir. Mənzilin giriş qapısı dəyişdirilmişdir. Döşəməsi keyfiyyətli laminat bir döşəmədir. Otaqların hamısı dəhlizdən paylanır. Bütün otaqların hamısında müstəqil pəncərəsi var. Mənzilin sizə təqdim edirik. Bu hissədə sanitar qovşağıdır. Dəyərli izləyicilər, ümumi sanitar qovşaqdır. Bütün aksesuarlarla təchiz olunmuşdur. İsti sistemi kombidir, kombi radiator batareyaları vardır və mənzili sizə yataq otağını təqdim edirik. Normalda bura mənzildə qonaq otağı zaldır və ev sahibi mebel dəsti böyük olduğu üçün bu hissəyə belə deyək də yerləşdirmişdir. Buranı dəyişiklik etmişdir. Qonaq otağı zaldır. Buradan kondisionerdir, ondan sonra dolabdır. Belə bir əşyalar, yəni balaca bir gördüyünüz dolab qalır. Digər əşyalar götürüləcəkdir. Yenə də əlavə olaraq ev sahibinə əşyalarla bağlı danışa bilərsiniz. Və mənzilin mətbəxini sizə təqdim edirik. Bura mənzilin mətbəxidir. Mənzilin eyvanına keçid mətbəxdəndir. Mətbəx mebelidir, soyuducu qalır. Paltaryuyan da, yəni ev sahibindən danışa bilərsiniz. Qala da bilər, götürülə də bilər. Çox əla, ideal bir təklifdir. Qiymət açıqlama bölməsinə elan ediləcək. Kupça çıxarış hazır əldə. Heç bir kredit borcu, girovlu, zaminliyi belə bir şey yoxdur. Yəni asan xidmət mərkəzinə notariusa gedərək alqı-satqını dərhal edə bilərik. Əgər sizin Xırdalan şəhərində hər hansı satış əmlakınız varsa, mənzil satırsınızsa, mənzil almaq istəyirsinizsə bizə müraciət edin. Bizi YouTube, Instagram, TikTokdan izləməyə davam edin. Bu günə bu qədər. Çox sağ olun.